İnsan elə varlıqdır ki, bir aləmi arxada qoymuş və başqa aləmə üz tutmaqdadır. İnsan ölən zaman dünya aləmindən axirət aləminə köç edər. Axirət aləminin ən birincisi bərzax aləmi olar. Qiyamət bərpa olandan sonra isə insan əbədi behişdə və ya cəhənnəmə çatar. Bərzax aləminin sifətlərindən biri qəbr əzabıdır. Qəbr əzabı müxtəlif insanlar üçün müxtəlif olar. Bəzi insanların qəbr əzabı olmaz, bəzilərinin qəbr əzabı şiddətli olar, bəzilərinin qəbr əzabı zəif olar. Bütün bu əzablar əməllərdən asılıdır. Bəs nə edək ki, qəbr əzabımız aradan geçsin? 1. Gecə namazı qılmaq və rükunu kamil şəkildə yerinə yetirmək. İmam Rıza əleyhissalam buyurub, o kəs ki, gecə namazı qılır, vitir namazının qunutunda 70 dəfə istiğfar edər, qəbr əzabından pənah verilmiş olar. İmam Baqir əleyhissalam buyurur, hər kim namazın rüküsünü kamil şəkildə yerinə yetirər, qəbrin vəhşəti ona çatmaz. 2. Ölən şəxsin adından sədəqə vermək və yaxud vəhşət namazı qılmaq. 3. Həccə getmək. Hədislərdə oxuyuruq ki, hər kim 4 dəfə həccə gedərsə, qəbr əzabı ondan götürülər. 4. Sədəqə vermək. 5. Quranın bəzi surələrini oxumaq. İmam əleyhissalam buyurur, hər kim hər cümə günü Nisa surəsini oxuyarsa, qəbr əzabından amanda olar. 6. Qəbrin üzərinə su tökmək.